Salam hər vaxtınız xeyir dostlar. Ayın 30-na olan günün kombo kartları hazırdır. Bunun üçün Telegram-da Jamstack Combat proqramına daxil olursunuz. Əsas səhifədə 3-cü Daily Combo yazılan bölməyə daxil olursunuz və bu hissədə 3 dənə sual işarəsi olan kartları tapmağa çalışırıq. Aşağıda 4 bölmədən bildiyiniz kimi Pier Team əvvələ keçib, birinci kartımız ilə Pier Team bölməsindədir. Bir qədər aşağı düşürük, aşağı bölmələrdən Tokenomics Expert tapdıq və bunu əldə edirik. Məndə hal-hazırda level 14-dür, ona görə bu qədər bahadır. Bunu əldə edirik. İkinci kartımız legal bölməsindədir. Legal bölməsinə daxil olursunuz. Aşağılara düşmədən yuxarıda PYB yazılan kartdır. Burada da 16-cı level olacaq. İkinci kartımız da budur. Bunu əldə edirik. Üçüncü kartımız isə special bölməsindədir. Special bölməsinə keçirik və burada mən bütün kartları əldə etdiyimə görə məndə My Cards bölməsində olacaq. Siz ola bilsin New Cards bölməsində axtara bilərsiniz. Üçüncü kartımız bir qədər aşağıda Telegram Leaders adlanır və bu kartı da əldə edirik. Beləliklə 5000 coin ilə əldə etdik. Dostlar, Hamster Combat ilə bağlı digər videolarını da bu videonun aşağısında qeyd edəcəm. Maraqlı məlumatlar, məsləhətlər və qeydiyyat linki bu videonun aşağısına yerləşdiriləcək. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.